Gəl yağışa, addıma tağ ya da qarışaq buludlara. Gəl ümid varam sözünü, dəyişək olsun unutmaram. Gəl elə bir torbağa girək, əbədi yata bilək. Ya da elə bir duaya dönək, Allaha çata bilək. Mən geri dönənə qədər bütün ulduzları say demişəm. O qədər dəli oldum qışa yay, noyabra may demişəm. Sən yaraman qasidisən, əyləş, sənə çay demişəm. Bəlkə tez xəbərə gətirəsin, yardan gələn ay demişəm. Gəlin millətdən yuxusuz dərmanı tatdıraq. Gəl bir üsyan qaldıraq, buranı yandıraq. Nə gözəliyinə aşıq sənsə qarabağ olaydın, kaş. Mən müşrik olaydın, sənə yenə o bağ olaydın. Dəli nömrəmi, dəli nömrəmi. Gələli bir gülə o gefənimi çökmənə əskedim. Ya da şaxta ol beynimi dondur, bədənimi kəskedim. Geri dönməz mi, gedim qatar bir dəfə dayanmaz mı? Kollektivi olmuyor ne sahneni bile doldurma. Halal olsun. Canavar. Maugli yanıva gelir. Bak, indiden deyirəm. Mən quzu deyiləm. Yanıva yaxınlaşıram. Dəqiq qırmızı papaq da deyiləm. Qırmızı papaq Faiqlə Muradın arasında oturub. Coşqun. Bilmirik. Yani ipuclarına baxdıq. İpuclarına baxdıq, ifasına baxdıq, hərəkətlər. İpuclarına baktık, heç nə tuta bilmədik. İpuclarına gelmişken, Murad orada, tuta bilmədi, orada kitap vardı. Ne yaxşı, ama biz baxın, nelerse tuttuk. Biz niye kitaplardan başladı ipucuları? Mənim orada yaşı, Hacı yaşı. Murad yazılmıştık bir kitabın üstünde, bir kitabın da üstünde Həsən adı var idi. Murad Arif'di o. Onda bir de zahmet olmasa vaskalı çıkar. Ben ise bir... Niye? Neye göre bizim personaj kitaplarına bağlıdır? Kitabın üstünde benim en sevdiğim kitabı dedi. George Orwell 1984. Bizim canavar 84. yıldandı. Belki de bu dostlar kitap kurdudu. Çok kitap okuyan adamdı. Niye 1984? Şimdi olabilirdi o. Orada diğer kitaplar da var idi. Çıxaq. Yo, niye oradaydı? Hacı Murat da var idi kitabın üstünde yazısı. Yo yo, o götürdüğü kitap Orwell'ın 1984 kitabı. Ama düz yanındaki mendeydiğimdi. O da orada başka kitaplar da var idi. Orada səfirlər də var. Ama dedi ki, benim sənətimi sizi hələ çok təəccübləndirəcəm. Belki buradaki çıxışlarını bilirsiniz nəzərdir. Kimdir? Kim? Bu xanımdır. Bu Dilarədir. Ama mənə elə gəlir ki, bu bilirsiniz kimdir? Xanımdır. Və kitablara çox meyli olan bir adamdır. Bu Nigar Köçərlidir.
Wow! Ola bilər. Necə gözəl versiya. Mənim də iki versiyam var. Biri artıq səsləndi Dilarə Kazımova. İkinci versiyada... Çox sağ olun, əzizlərim. İkinci versiyada əgər biz bu xanım söhbətindən uzaqlaşsaq, Abidə Malik ola bilər. Çünki o da rapperdir. Abidə Malik. Hə, Abidə Malik. Məncə yox. Nigar. Abidə Malikə bənzəmir vücudu. Nigar. Birincisi... Mən düşünürəm, bu rapperdir, birincisi. İkincisi, eşitmişəm söz orada dəyirman, düşündüm bəlkə Malikdir. Hə, də mən dedim. Hə, sən dedin Murad. Malikdir. Demək belə. Bayaq danışırdınız ki, nə bilim, aparıcı filan kəsdi, filan kəsdi. Nə oldu, dəyişdi hər şey. Subutalni, dokumentalni buradayım, bir dəqiqə. Birinci, Dilarə versiyasına gələcəm, bir qədər uzaqdan başlamaq istəyirəm. Mənə elə gəlir ki, hal-hazırda bu nömrədə mənim iki əziz həmkarıma bir göndərmə oldu. Onlardan biri mənim bir duet ortağımdır. İki duet ortağıma daha doğrusu, Okaber. Onun mükəmməl mətnini alqışlayıram buradan. İkinci duet ortağım isə Dilarə Kazımovadır. Niyə? Niyə ona indi fikrimi yönəltmək istəyirəm? Dedi ki, yaxınlarım məni qeyri-formal olaraq qurdanlandırırlar. Dostlar, Dilarənin aid olduğu qrupun adı Unformal. O ifadə, o kəlimə elə-belə istifadə olunmamışdı. Və oğlan səsini xatırladır. Amma dəyişmək olur. Çox sadədir. Bəmlən. Çox gözəl bəmi var, bəli. Çox rahat bir şəkildə. Yaxşı qız vokalçısı bunu bacarır. Bunu edə bilər və yaxşı qız vokalçısı dedikdə hal-hazırda Dilarə Kazımovanı ağanın yanında görürəm. Versiyaları eşitdik. Dostlar, amma variantlar çox az oldu ya. Məncə biraz da müzakirə etmək olar. Gəlin müzakirə etmək üçün hal-hazırda canavar iki faktı deyəcək. Okay. Doğru və yalan faktını. Əla. Bilmir indi, seçimi siz edəcəksiniz. Hansı doğrudur, hansı yalandır. Odur ki, canavar. Sakit səslə xahiş edirik. Buyurun. Ailəmizdə üç nəfər show biznes nümayəndəsidir. İlk filmimə 2006-cı ildə çəkilmişəm. Birinci dedi ki, ailəmizdə üç nəfər show biznesdəndir. İnanırsınızsa, alqışlarınızı eşidək sizcə. Və sonra dedi ki, 2006-cı ildən bədii filmlərdə çəkilirəm. Detektivlər, hər biriniz uğurlar. Mənə elə gəlir ki, ailəmizdə üç nəfər show biznesdəndir. Bu yalan versiyadır. İkinci fakt, 2006-cı ildə bədii filmdə çəkilmişəm. Çəkilib, amma 2006-dan mı? Var, 2006-da Sonsuz Yol filmində Dilarə Kazımov çəkilmişdi. Var idi belə bir fakt. 2006-cı ildən. Hə, yəni, heç nəyə dəyişmir bu. Başqa bir məqam var. Ailəmiz dedikdə, bilirsiniz, hip-hop camiyəsi üçün onların aid olduğu komanda ailədir. Yox, ailəmizdən show biznesdir. Onsuz da onların ailəsi show biznesdədir. Başa düşsən. Elmir Dəyərmandadır. Amma nə olsun, yəni, ona eyham edə bilər də. O show biznes ailəsidir, belə baxsaq. Yəni, sənətdə onlar ailədirlər. Busa öz ailəsindən bəlkə danışır. Ona görə o yalan ola bilər. O yalan ola bilər. Amma 2006 film... Bəlkə aktrisadır, aktördür, filmlərdə çəkilir. Tap da, niyə durmuşsun üstümə? Tapıram da. Durun mənim üzümə, bəlkə, bəlkə. Gözləyir, görsün. Nə deyirsən? Nə deyirəm mən? Mən deyirəm, son sözüm Dilarə Kazımova. Dilarə Kazımova. Kamilə xanım. Mən hələli ötürüm, biraz düşünürüm. Amma bilmirəm, ha, yenə də odur ya, o deyil, amma... Yaxşı, mən öz versiyamda qalıram. Nigar Köçərlidir. Nigar Köçərli, Faiq Ağayev. Qoy olsun Dilarə Kazımova. Dilarə Kazımova. Nigar Cəmal. Malik. Abidə Malik. Bəli, bəli. Dəyirman Malik. Abidə Malik. Murad Arif. Mən vaxtımı donduram, amma tamaşaçılara xahiş edirəm ki, əlinizə düymə keçəndə canavarı risk zonasına göndərməyin. Canavar gələn həftə bizə şov göstərəcək, mən əminəm. Detektivlərimizin bu ana olan təxminləri belədir. Bəs siz necə düşünürsünüz? Canavar maska arxasında kimdir?